Bəstəkarlar İttifaqı Nizami Gəncəvinin 880 ili münasibəti ilə müsabiqə elan edib. İttifaqın sədri Firəngiz Əlizadə Reala bildirdi ki, müsabiqənin keçirilməsində əsas məqsəd görkəmli bəstəkar, musiqişünas alim, Azərbaycan peşəkar musiqi sənətinin və operasının banisi Üzeyir Hacıbəylinin sənsiz və sevgili canan əsərləri ilə təməlini qoyduğu qəzəl, romans janrının ənənələrinin davam və inkişaf etdirilməsi, Nizami Gəncəvinin zəngin yaradıcılığının müasir dövrdə vokal əsərlərdə musiqi və mətnlərin vəhdəti ilə ədəbi bədii meyarlara cavab verən yeni qəzəl romansların aşkar edilməsidir. Və belə qərara gəldi ki, yenə də belə bir müsabiqə elan edək. Bilirsiniz ki, bir nəsimi ilə bağlı da müsabiqə elan etmişdi gözəl əsərlər. Sonra bizim adresimizə gəldi, onların hamısını ifa etdi, laureatlar oldu bizdə və indi də biz belə müsabiqəni elan etdik. Zənn edirik ki, bu çox belə uğurlu bir layihədir və biz 18 sentyabrda musiqi günündə Üzeyir Hacıbəylinin ad günündə laureatların adlarını bəlli edəcək hamıya və onların necə deyirlər mükafatlarını təqdim edəcək. Qeyd edək ki, müsabiqəyə heç bir yerdə səslənməmiş və nəşr olunmamış yeni qəzəl romanslar təqdim edilməlidir. Təqdim ediləcək əsərlər vokalla müxtəlif tərkibli instrumental ansambullar üçün nəzərdə tutularaq 7-10 dəqiqəlik vaxt həcmində olmalıdır. Müsabiqənin qalibləri üçün aşağıdakı mükafatlar nəzərdə tutulur. 1-ci yer 1000 manat, 2-ci yer 700 manat, 3-cü yer 500 manat. Fəxri diplom təqdim ediləcək qalibə isə 300 manat məbləğində mükafat təqdim olunacaq.